Bu mövzudan doğan, yaranan bir məsələni müzakirə etməyə çalışacağıq. Amerika Birləşmiş Ştatlarında Demokratlar Partiyasının Texasdan olan kongresmeni El Green qanunvericilərlə məsləhətləşmədən İrana zərbələr endirilməsi ilə bağlı qərar verdiyinə görə Prezident Donald Trump'ın impeachmentinə dair qətnamə irəli sürüb. Bu mövzunu daha geniş müzakirə edəcəyik, həmçinin qonağımızla da və xəbərin detallarını da təqdim edəcəyik. Bu barədə xarici media xəbər verir. Green ABŞ Konstitusiyasının Kongres başqa ölkələrə müharibə elan etmək səlahiyyəti verən 1-ci maddəsinin 8-ci bölməsinin 11-ci bəndində istinad edilir. Qətnamədə deyilir ki, Trump'ın İrana zərbə endirmək qərarı ABŞ üçün bilavasitə təhlükə olmadığı halda səlahiyyətdən sui-istifadədir. Green'in fikrincə bu ABŞ demokratiyasının pisləşməsinə və avtoritarizmin bərqərar olmasına tövbə verir. Xatırladaq ki, iyunun 22-sinə keçən gecə ABŞ təyyarələri İranda Fordo, Natanz və İsfahan şəhərlərindəki 3 nüvə obyektinə zərbələr endirib. Belə bu mövzunu istəyirəm qonağımızla müzakirə eləyək. Bizi canlı bağlantıda gözləyir hüquq müdafiəçisi Əhməd Şahidov. Əhməd bəy, sabahınız xeyir olsun. Xoş gördük sizi. Təşəkkür eləyirik, dəvətimizi qəbul etdiniz. Mövzudan agahsız. İlk olaraq elə bu mövzu ilə bağlı başlamaq istəyirəm. İranın yüksək rütbəli deməli şəxslərin, adı çəkilən şəxslərin öldüyü deyildi, amma sonradan sağ çıxması xəbərindən və bu dünya mediasında çox sürətlə tirajlanır. Məqsəd nə idi onların ölümünün gizlədilməsinə? Kim kimə yalan danışmış oldu və ən əsası məqsəd, hansı məqsədi daşıyırdı bu informasiyanın gizli saxlanılması? Bəli, mən də bütün Baku TV izləyicilərini Washington şəhərindən salamlayıram. Təbii ki, İran və İsrail arasında gedən bu müharibə bütün dünyada səs salır. Elə Amerikada, burada da cəmiyyətdə bir iki parçalanma var. Respublikaçılar bunun zəruri bir addım olduğunu və İranın özünü təhlükəsiz hesab etməsinin yaxın şərqə, bütün dünyaya, qərb dünyasına təhdid olaraq qiymətləndirirlər. Bunun əksinə, sizin də az öncə qeyd etdiyiniz kimi demokratlar belə bir müharibənin başlaması və xüsusən də ABŞ-ın İrana qarşı bu hərbi əməliyyatlarda birbaşa iştirak etməsini lazımsız və riskli bir qərar kimi qiymətləndirirlər. Çünki sizin də az öncə qeyd etdiyiniz kimi Senat bu barədə qərar verməli idi. Konstitusiyaya görə müharibə elanı Senatın səlahiyyətindədir. Prezident Donald Trump isə sadəcə Ali Baş Komandan kimi bu hərbi əməliyyatlara rəhbərlik edə bilərdi. Amma ötən ilin noyabrında Donald Trump təkcə prezident seçkilərində qələbə qazanmadı. Eyni zamanda Senatda respublikaçılar böyük çox səs üstünlüyü ilə qələbə qazandılar. Bugün Trump'a qarşı Senatda impeachment və ya hər hansı bir dinləmələr keçilsə belə uğursuz nəticəlincə. Çünki səs çoxluğu 53 yer respublikaçılara aiddir, 45 yer isə demokratlara aiddir. 2 səs isə bir tərəf senatorlara aiddir və nəticədə Donald Trump'a qarşı heç bir qərar çıxmayacaq. Bu baxımdan Trump özünü çox rahat və sərbəst hiss edir. Hətta ölkə konstitusiyasının qaydalarını da pozaraq, heç senata xəbərdar etmədən İrana qarşı hərbi əməliyyatlarda ABŞ ordusunun müharibə elan etməsi, müharibədə iştirakına bağlı qərar qəbul edib. Bu, ümumiyyətlə, ABŞ və İsrailin İrana qarşı müharibəsi ilkin mərhələdə ABŞ-ın və İsrailin öz istəklərinə nail olması ilə nəticələnir. İlkin mərhələdə İranın bütün nüvə infrastrukturu qismən də olsa sıradan çıxardıb. Yaxın 50 il ərzində, Amerikada belə düşünürlər ki, yaxın 50 il ərzində İran artıq nüvə silahına sahib ola bilməyəcək və zərər görmüş infrastrukturun bərpa olunması İran dövlətinin yenidən özünü bərpa eləməsi üçün xeyli müddət lazımdır və atəşkəs də kifayət qədər həssasdır və zaman-zaman bu atəşkəsin pozulması və yenidən İrana qarşı hava zərbələri endirilməsi istisna deyil. Və bu baxımdan sizin də az öncə qeyd etdiyiniz kimi İran ətrafında gərginlik davam edir və hansısa məmurun, hansısa generalın hərbi eşalonda təmsil olunan şəxsin ölüb ölməməsi ilə bağlı. Bu isə bir hibrid müharibənin bir təzahürüdür. Bəzən İran tərəfi də özü belə bir məlumatı sızdırmaqla qarşı tərəfin boşluqlarını tutmağa və ümumiyyətlə
hibrid müharibə aparmağa çalışırlar. Bugün İran mediasında hələ də nüvə infrastrukturuna zərər dəymədiyi, ümumiyyətlə nüvə silahının əldə olunmasına çox az qalması ilə bağlı belə deyək, xüsusən də süni intellekt vasitəsilə yaradılmış video görüntülər var. Bunun əksəriyyəti həqiqəti əks etdirmir. Çünki ABŞ və İsrailin həyata keçirdiyi hərbi əməliyyatlar nəticəsində İran ordusunun, xüsusən də nüvə infrastrukturunun 95% sıradan çıxıb. Sadəcə yaxın şərqdə vəziyyəti daha da kəskinləşdirməmək üçün ilkin mərhələdə ABŞ və İsrail düşünür ki, öz istəklərindən nail olur və atəşkəs labüddür. Mən düşünmürəm ki, İran qısa bir müddət ərzində öz gücünü bərpa edə biləcək. Çünki uzun illərdir İrana qarşı tətbiq olunan sanksiyalar bugün İran dövlətini, onun iqtisadiyyatını, siyasətini kifayət qədər zədələyib. Bu gücü yenidən bərpa etmək mümkünsüzdür. Sadəcə İranın Qətərdə yerləşən ABŞ hərbi bazasına hücumu və Hörmüz boğazını bağlaması ilə bağlı təhdidləri ABŞ-a, İsrailə, ümumiyyətlə qərb dünyasına lazım deyildi. Bu baxımdan zamanında bu hərbi əməliyyatları dayandırmaq və müvəqqəti də olsa atəşkəs barədə razılığa gəlmək lazım idi və buna da nail olundu. Amma növbəti mərhələdə İrana qarşı hərbi əməliyyatların keçirəcəyi gözlənilir. Artıq bununla bağlı İsrailin baş qərargah rəisi və digər rəsmilər də açıqlamalar verirlər. İran da bunun cavabında öz nüvə araşdırmalarını, xüsusən də uranın zənginləşdirilməsi ilə bağlı fəaliyyətini davam etdirəcəyini açıq şəkildə bildirir və belə olan halda təbii ki, tərəflər yenidən toqquşacaq, hərbi əməliyyatlar bundan sonra da bərpa olunacaq. Aydındır. Trump'ın impeachment məsələsinə bir daha qayıtmaq istəyirəm və sonradan yenidən bu mövzuya toxunacağım. Və bildiyimiz qədərilə Trump'ın artıq ikinci impeachment məsələsidir. 2020-ci ildə də belə bir hadisə olmuşdu. Qasım Süleymanın öldürülməsindən sonra bu məsələ aktuallaşdı. Amma Ukrayna məsələsi səbəbindən olduğu bildirildi. Düzdür, Senat bunu qəbul etmədi. Səbəb də onu dəstəkləyənlərin daha çox olması idi. ABŞ qanunvericiliyinə görə təbii ki, bu müharibə başlatma səlahiyyəti Konqresə bildirilməlidir. O vaxt bildirilməyə bilər ki, təxmin eləyirəm 1973-cü ildə War Power Resolution deyə bir qanun qəbul oldu ki, prezident də müharibə səlahiyyətini verə bilər, amma bu şərtlə ki, 48 saat ərzində Konqres xəbərdar edilməlidir və yaxud da 60 gündən çox sürərsə, bu zaman mütləq Konqresin cavabı alınmalıdır. Düzdür, Senat bunu qəbul etməyəcək. Sizin də dediyiniz kimi impeachmentin tətbiqi nəzərdə tutulmur, amma hüquqi baxımından bir hüquq müdafiəçisi olaraq Trump'ın bu addımı hüquqi cəhətdən səlahiyyətlərin aşılması hesab olunurmu və onun davamlı olaraq impeachment məsələsinin gündəmə gətirilməsi hər hansı beynəlxalq nüfuzunun azalmasına səbəb ola bilərmi? Çünki elə biraz əvvəl bu İsrail-İran qarşıdurması məsələsi onu biraz kölgədə qoydu. ABŞ-də, Los Angelesdə kütləvi şəkildə ixtişaşlar baş verirdi. İmiqrantlarla bağlı təbii ki, bilirsiniz. Və bu impeachment məsələsinin təkrar gündəmə gəlməsi. Bu nə ilə nəticələnə bilər? Yoxsa sadəcə müvəqqəti bir gündəm hadisəsidirmi? Ümumiyyətlə, Trump'ın İranın bombalanmasında ABŞ ordusunun iştirakı ilə bağlı qərarı ölkə konstitusiyasına ziddir. Bu bir mənalı şəkildə belədir. Çünki yalnız istisna halda əgər birbaşa və yaxın saatlarda ABŞ-a qarşı hər hansı bir hücum gözlənilirsə və zaman qısadırsa, bunu Senata xəbər verib icazə almaq vaxt alacaqsa, bu zaman müstəsna hal kimi ABŞ prezidenti müharibəyə başlamaq barədə qərar qəbul edə bilər. Amma demokratların da bildirdiyi kimi İranın nə ABŞ-a, nə də onun hərbi bazalarına, ümumiyyətlə ABŞ-ın maraqlarına hər hansı bir hücumu gözlənilmirdi. Belə olan halda ABŞ-ın bu müharibəyə qoşulması barədə qərarı təbii ki, Trump'ın ölkə konstitusiyasını pozması deməkdir. Bu, ümumiyyətlə, beynəlxalq qanunların da pozulması deməkdir. BMT Təhlükəsizlik Şurasına xəbər vermədən və heç bir qətnamə qəbul edilmədən suveren bir ölkənin ərazisinə müdaxilə olunur. İran İslam Respublikasında hərbi əməliyyatlar həyata keçirir. Bu bütün mənalarda həm ABŞ konstitusiyasının, həm də beynəlxalq qanunların pozulması deməkdir. Demokratların bu iddiaları əslində qanunidir. Amma az öncə qeyd etdiyim kimi noyabr seçkilərindən
seçimindən sonra ABŞ prezidenti Donald Trump müstəsna hüquqlar əldə edib özü üçün. Yəni kifayət qədər rahatdır, sərbəstdir. Bilir ki, senatda impeachment başlasa belə bunun müsbət nəticələnəcəyi qeyri-mümkündür və bu baxımdan bir də artıq ötən 4 il ərzində demokratların idarə etməsi zamanı ölkəyə milyonlarla qeyri-qanuni, illegal miqrantlar daxil olmuşdu. Sadə Amerikanlar, Amerika vətəndaşları bundan artıq təhlükə hiss etməyə başlamışlar. Bu baxımdan Trump'ın səlahiyyətlərini icrasına başladıkdan dərhal sonra həmin o qeyri-qanuni, illegal miqrantları ölkədən çıxarması, ən sərt şəkildə onları ölkədən çıxarması bu sadə Amerikanlarda daha da məmnunluq yaradır və Los Angeles'da minlərlə illegal miqrantın etiraz aksiyası keçirməsi heç nəyi dəyişməyəcək. Çünki Milli Qvardiya Los Angeles'a, Kaliforniya ştatına yeridilərək bu məsələni artıq həll edib. Zaman-zaman belə aksiyalar, etiraz aksiyaları ola bilər. Bu amma heç bir halda Trump'ın nüfuzuna xələl gətirmir. Amma bir narahatçılıq var burada Amerika cəmiyyətindəki. Belə müharibələr Amerikanın dövlət büdcəsindən milyardlarla ABŞ dollarının xərclənməsi deməkdir ki, bu sadə Amerikanların günlük həyatında, sosial həyatında, hətta marketlərdə qiymətlərin artımında öz əksini göstərir. Bu Amerikalılarda bir narahatçılığa səbəb olur ki, Amerikanlar düşünür ki, bizə lazımdır mı bu müharibə? Amma respublikaçılar, onların tərəfdarları ciddi şəkildə inanırlar ki, ABŞ hər zaman İsraili dəstəkləyir, bundan sonra da dəstəkləməlidir. Bu ABŞ-ın nüfuz məsələsidir. Amma demokratlar təbii ki, bildirirlər ki, belə müharibələr ABC-ın dünyada demokratiyanın beşiği kimi olması fikrini zədələyir, ABC-ın dünyadakı nüfuzuna xələl gətirir və bu daha da dərinləşərsə 3-cü Dünya müharibəsinə gətirib çıxara bilər. Çünki İranı dəstəkləyən Çin var, Rusiya var, digər ölkələr var və bu ümumiyyətlə yaxın şərqdə və qərbdə proksi qüvvələrin aktivləşməsi ABŞ-a və onun maraqlarına qarşı terror aktlarının və belə sui-qəsdlərin həyata keçirməsinə gətirib çıxara bilər və digər tərəfdən İran böyük bir dövlətdir, ərazi olaraq, əhali olaraq onun nüvə infrastrukturunu sıradan çıxarmaq artıq kifayət edir. İrana qarşı sonuna qədər müharibə aparmaq və İsrailin bu tələblərinə ABŞ-ın da qoşulması Amerikanlar tərəfindən, sadə vətəndaşlar tərəfindən məmnunluqla qarşılanır. Yəni Amerika vətəndaşları düşünür ki, İsrailə dəstək vermək lazımdır, Yahudilərə dəstək vermək lazımdır. Amma İsrailin əvəzində gedib İran torpağında İrana qarşı sona qədər savaşmaq bu ABŞ-a heç bir fayda gətirməyəcək. Bu ikinci İraq, ikinci Əfqanistan kimi nəticələnə bilər ki, bu ABŞ-a heç bir müsbət perspektiv vəd eləmir. Və sizin də az öncə qeyd elədiyiniz kimi prezidentin, senatın icazəsi olmadan müharibəyə başlamaqla bağlı doğru qeyd elədiniz. 1973-cü ildə Vyetnam müharibəsində belə bir prezident yaşanmışdı və demokratlar ona görə həyəcan təbili çalırlar ki, Donald Trump əgər bugün senatın icazəsi olmadan İrana qarşı hərbi əməliyyatlar həyata keçirirsə, sabah yeni müharibələr də başlada bilər ki, bu həm ABŞ üçün, həm dünya üçün yeni qlobal fəlakətlərə gətirib çıxara bilər. Ona görə Trumpa qarşı belə bir etiraz aksiyaları və senatdan impeachment məsələsi qaldırılır ki, bundan sonra Donald Trump müharibə elan etməzdən öncə ABŞ ordusunun hansısa bir ölkəyə qarşı hərbi əməliyyatlar keçirməzdən öncə qanuna riayət edəsin, senatdan icazə alsın, senat bu barədə qərar qəbul eləsin, sonra ABŞ ordusu müharibəyə qoşulsun. Aydın Əhməd bəy, daha bir nüans elə bu mövzu ilə bağlı qeyd elədiniz ki, atəşkəsi biraz keçici xarakterizə eləyirsiniz. Qarşıdurma davamlı şəkildə başlasa, kritikləşsə, siz qeyd elədiniz ki, həmçinin Hörmüz boğazı məsələsinə toxundunuz. İran bu halda özünü müdafiə üçün və ya güc göstərgəsi etmək üçün Hörmüz boğazının bağlanması kimi bir radikal addım ata bilərmi və eyni zamanda qeyd elədiniz ki, 2050-ci ilə qədər nüvə proqramını reallaşdıra bilməz İran, amma İran tərəfi özü deyir ki, bu sadəcə bizi bir neçə ay geriyə sala bilər. Bu baxımdan və eyni zamanda da Amerika Birləşmiş Ştatları ilə İran arasında danışıqların 6-cı raundu qalmışdı bu qarşıdurma səbəbindən. Və bu üç nüansa da ayrı-ayrılıqda birlikdə fikirlərinizi almaq istəyərdik.
Təbii ki, Hörmüz boğazı məsələsi ciddi məsələdir və bu İran parlamenti əslində, İran parlamenti Hörmüz boğazının bağlanması ilə bağlı qərar qəbul edib artıq. Bu ABŞ-a və ümumiyyətlə dünyaya bir mesaj idi. Amma bu qərarın icra olunması üçün İranın Müdafiə Nazirliyi bunu təsdiq etməlidir ki, hələ ki belə bir təsdiq müşahidə edilməyib. Hörmüz boğazının bağlanması təbii ki, dünya iqtisadiyyatında neft-qaz birjalarında qiymətin bir neçə dəfə artmasına gətirib çıxara biləcək. Amma bu İran üçün də sui-qəsd kimi bir şeydir. Çünki ABŞ-ın vitse-prezidenti Pence də bildirdi ki, əgər Hörmüz boğazı bağlanarsa İran özünü sui-qəsd qərarı vermiş olar. Çünki Körfəz ölkələrinin, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Qətər, Küveyt, Oman, bu ölkələrin dövlət büdcəsi neft və qazın Hörmüz boğazı vasitəsilə satışından gələn gəlirlərdən ibarətdir. Elə həmin o müsəlman ölkələri buna etiraz edərək İrana qarşı hərbi əməliyyatlara qoşula bilərlər və ən böyük buna etiraz edənlər isə elə ABŞ və Böyük Britaniya olacaq ki, bu onlar artıq konkret İrana qarşı dağıdıcı müharibəyə başlamaq barədə qərar qəbul edə bilərlər. Yəni Hörmüz boğazının bağlanması artıq konkret olaraq İrana qarşı geniş koalisiyadan ibarət ölkələrin müharibə elanı deməkdir. Bu baxımdan İran buna risk eləmir və sadəcə bununla bağlı manipulyasiya etməklə ABŞ-a, İsrailə bir mesaj verməyə, xüsusən də ABC-a mesaj verməyə çalışır ki, bu hərbi əməliyyatlar, İrana hücumlar dayandırılsın və Qətərdəki ABŞ hərbi bazasına atılan raketlər də hər nə qədər uğursuz olsa da bu ABŞ-a bir mesaj idi və ABŞ-la nüvə danışıqlarının bərpası ilə bağlı bir tələb idi. İndi İran tərəfi təbii ki, öz nüfuzunu qorumaq üçün, xüsusən də İran rejimi daxili auditoriyada öz nüfuzunu qorumaq üçün bildirir ki, sadəcə bir neçə ay ləngiyə bilər bu nüvə araşdırmaları, uranın zənginləşdirməsi. Amma əslində İranın hərbi eşalonu, Sepah rəhbərliyi, kəşfiyyat orqanları, nüvə alimləri bir-birinin ardınca sui-qəsdə məruz qalıb. Bu baxımdan bu İran üçün böyük itkidir və İranın nüvə obyektləri, laboratoriyaları, neft, qaz yataqları, zavodları, fabrikləri artıq sıradan çıxarılır. Bu İran üçün böyük itkidir. Bir neçə 10 illiklər lazımdır ki, İran bu müharibədən, 12 günlük müharibədən öncəki səviyyəyə gəlib çata bilsin. Yəni ABŞ və İsrail bu əməliyyatla əslində ilkin mərhələdə öz istəklərinə nail oldular. İranın nüvə araşdırması ilə bağlı potensialının %90-ı sıradan çıxarıldı. Bundan sonra İrana qarşı sonuna dək, xüsusən də quru əməliyyatların həyata keçirməsi çox risklidir. Çünki İranın yerləşdiyi coğrafiya mürəkkəb bir coğrafiyadır və həmin müharibəyə girmək Qərb üçün, ABŞ üçün böyük risklər özündə əks etdirir. Təşəkkür edirik Əhməd bəy dəyərləndirməniz üçün. Çox məmnun oldum dəyərli məlumatlarınız üçün. Hörmətli tamaşaçılarımız, xatırladaq ki, bizimlə canlı bağlantıda hüquq müdafiəçisi Əhməd Şahidov idi. Bizə ABŞ-nin İsrail və İran məsələsinə müdaxiləsi, eyni zamanda hücum əmri verməsi, onun impeachment məsələsinin gündəmə gətirilməsi və s. məsələləri idi. Və təbii ki, proqnozlaşdırıla bilməyən Trumpın açıqlamaları, hansı ki açıqlama verir, amma bir saat sonra, bir neçə saat sonra əksini iddia edir və ümumiyyətlə imtina eləyir. Təbii ki, daha nələr baş verəcək yaxın günlərdə siyasi gündəmdə agah olacaq, amma başqa bir bu mövzuya dair daha bir məlumatımız var. İsrail hökuməti açıq şəkildə dedi ki, bizim iki məqsədimiz var. İranın ballistik raket proqramını və nüvə ambisiyalarını tamamilə sıradan çıxarmaq. Başqa sözlə, təhlükə yox olmasa hücum da dayanmayacaq dedi. Bu da hər halda ardınca Vaşinqtondan zəng gəlir. Trump şəxsən Netanyahu'ya zəng elib deyir ki, Tehran artıq zəifləyib, bəsdir və görünən odur ki, İsrail dayandı. Amma bu həqiqi dayanma idimi, yoxsa sadəcə fırtına qabağı sükutdumu? Bunu bizə zaman göstərəcək. Şərhçimiz də bildirdiyi kimi onun dəyərləndirməsinə görə bu sadəcə keçici xarakter daşıyır. Ötən gün Şiraz səmasında pualar vuruldu, düzdür. Hardan və kim tərəfindən göndərildiyi məlum olmasa da səmada aktivliyi müşahidə olunduğu dəqiqdir.